Şuşa çox məhəlləli ilə də seçilirdi. Məsələn, Şuşanın 17 məhəlləsi olub. Və çox maraqlıdır ki, bu məhəllələrə adları sakinlər özləri verirdilər. Şuşanın dağları deyil dümanlay, qırmızı qoftarın yaşı tümanlay, gəlinən ölməyə çoxdur gümanlay, gəlinən ölməyə çoxdur gümanlay. Bu nə daşan, bu nə çənəyər, ölərəm dərdindən, onu bilər, danışma çanda bala barıkən. Ay bu ne kaşın, bu ne çer, ölürüm derdinden, onu bil, danışma çanda bala barıkın. Şuşada akşamlar doğar ildizler, onlardan güzeldi gelinler kızlar. Oturup yol üstte yarını gözler, oturup yol üstte yarını gözler. Ay bu ne kaşer, bu ne çer, ölürüm derdinden, onu bil, danışma çanda bala barı gel. Ay bu ne kaşer, ölürüm derdinden, onu bil, danışma çanda bala barı gel. Şuşanın her yanda vardı sorağay, tarife layıktır ise bulanay. Daları bilveri kızlar oynağay, daları bilveri kızlar oynağay. Ay biz bu ne kaşar, bu ne çer, dalarım derdinden, onu ben danışma çanda bala barıkar. Ay bu ne kaşar, ölürüm derdinden. Bura Şuşanın məşhur Hacı Yusifli məhəlləsidir. Bu məhəllədə aşağı Göfərağa məscidi, Qasım bəy Zakirin evi və Hacı Yusifli məhəlləsinin öz məscidi yerləşir. Hacı Yusifli məhəlləsinin bitdiyi yerdə isə Təbrizli məhəlləsi yerləşir. Bu məhəllə Şuşanın ilk məhəllələrindən biridir. Buranın sakinləri isə Təbrizdən Ağdama, Ağdamdan Şahbulağa, Şahbulaqdan isə Şuşaya gəliblər. Bu məhəlləni Şuşanın digər 16 məhəlləsindən fərqləndirən daha bir cəhət var. Çünki Şuşanın digər məhəllələrində yaşayan kişilərin adının sonuna ağa sözünü artırırdılarsa, Təbrizli məhəlləsinin sakinlərinin adının əvvəlinə ağa və ya ağayı ləqəbi artırılırdı. Təbrizli məhəlləsinin məşhur nəsillərindən biri isə Hacı Əmir bəyin nəsli idi. Bu nəslin görkəmli davamçısı xalq artistimiz, piyanoçu Çingiz Sadıxovdur. Şuşanın Hamam Qabağı məhəlləsidir. Ona görə belə adlanır ki, Şuşanın ən böyük hamamlarından biri məhz bu məhəllədə yerləşir. Və hamam iki hissəyə bölünür. Hamamın bu hissəsi qadınlar, digər bu arxa hissəsi isə kişilər üçün nəzərdə tutulmuşdur. Və ümumiyyətlə, Şuşada
bütün məhəllələrin özünün hamamı, məscidi və su bulağı var idi. Bax, gördüyünüz, hazırda gəzdiyimiz bu məhəllədə su quyuları çox olduğu üçün yerli sakinlər bu məhəlləni quyuluq adlandırırdılar.